Bu sənətçilər onsuz yaşayabilməz. O maşınla getməyi sevmir. Avtomobildə avtomobil onu silkələyir. Kaprizlərə bax. Sənə də qaytarır Kamilə. Belə ürəyi bulanır. Evlənmək istəyir, qoymuruq. Bir gün qaçacağam. Bir qaçmıraq. Yol tapıb qaçıb gedəcəm. Belə deyil. Söhbət kimdən gedir? Onlar kimin doğum gününü qeyd etdilər? Ad günün mübarək, ad günün mübarək. Oxudular. Oynadılar. Daha ətraflı, niyə də yoxda?